Quba rayonunda doğuşdan sonra ölüm hadisəsi baş verib. Məlumatlara görə, Rustov kənd sakini 1991-ci il təvəllüdlü Aygün Kərimova doğuşdan sonra baş verən qanaqma nəticəsində dünyasını dəyişib. Aparılan tədbirlərə baxmayaraq ananı xilas etmək mümkün olmayıb. Onun dünyaya gətirdiyi uşaq sağ qalıb. Ana ölümünün səbəbi tibbi ekspertiziyanın rəyindən sonra məlum olacaq. Fakla bağlı Quba rayon prokurorluğu tərəfindən araşdırma aparılır.